Salam xanımlar, hər vaxtınız xeyir olsun. Ülviyə xanım, bəli, bu məhsuldan mən də istifadə eləyirəm. Saçımda da keratin var. Çox razı qalıram. Həm həcmlidir, yəni tutumu çoxdur. Həm də istifadə etdiyim vəziyyətdə saçlarıma parlaqlıq verir, yumşaqlıq verir. İnanın ki, bu məhsuldan istifadə edəndə başqa yumşaldıcılardan istifadə etməyə gərək qalmır. Çox bəyənirəm və hər kəsə də tövsiyə eləyirəm. Çox bəyəndiyim bir məhsuldur. Sevə-sevə istifadə eləyirəm, faydasını da görürəm. Salam komanda, necəsiz? Bəli, bu şampundan mən də istifadə eləyirəm. Artıq 3-4 ayda almışam. İnanın ki, hələ də bitmir. Yarıdan biraz aşağı düşmüşük, 4 nəfərik ailədə, amma hələ də bitməyi bilmir. 3-4 3 ayda artıq işlədirəm mən bu şampunu. Şampun özündəki çox gözəl, heç bir balzam, yumşaldıcılardan istifadə etməyə ehtiyac yoxdur. Həm də parlaqlıq verir saçlara. Salam, hər vaxtınız xeyir olsun xanımlar, necəsiz? Xanımlar, bu şampunu alıb kim istifadə edibsə, hələ ki bir nəfər bu şampundan şikayət eləməyibdir. Hələ əksinə. Yəni balzam vurmağa, maska vurmağa ehtiyac yoxdur. Çox gözəl. Həm saçlara həcm verir, həm parlaqlığını qoruyub saxlayır. Necə deyim, ipək kimi olur da. Elə bil ki, balzam vurmusan saça. Çox gözəldir. Hər kəs alsın, istifadə eləsin.